Özünüzdən nə vaxtsa soruşmuşsunuzmu ki, niyə qohumlarınızı oxşayırsınız, niyə ananızla, atanızla eyni xüsusiyyətləriniz və vərdişləriniz var? Maraqlı suallardır, düzdür? Bəzən yüksək təhsilə malik olan insanlar həyatda heç bir uğur qazana bilmirlər. Bəzən isə heç bir məktəb bitirməyən insan milyonlar qazanır. Alimlər bunun izahını tapıblar. Gəlin bir anlıq düşünək. Bizim fikirlərimiz hər şeyi idarə edir. Dr. J.B. Ryan deyib ki, insan fikri dünyada ən güclü varlıqdır. Təsəvvür edin ki, sizin kiçik bədəninizin üzərində böyük bir qab var və bu qab sizin alt şüurunuzu təmsil edir. Və alt şüurun içi paradigma ilə proqramlaşdırılıb. Paradigma vərdişlərimizin çoxluğu deməkdir. Hansıları ki, biz düşünmədən edirik və hansılar ki, bizim beynimizdə həkk olunub. Və bizim atdığımız addımlar, etdiyimiz hərəkətlər bir nəticəyə gətirib çıxarır. Bu action-reaction sistemi üzərində qurulub. Biz genetika əsasında proqramlaşdırılmışıq. Ona görə atamıza, anamıza, valideynlərimizə və qohumlarımıza oxşayırıq. Lakin dünyaya gəldikdən sonra ətraf mühit bizi proqramlaşdırır. Alimlər misal gətirir ki, təsəvvür edin ki, siz New Jersey-də anadan olmuşsunuz, ingilis dilli bir ailədə, roman katolik ailəsində və uşaqlıqda sizi Çinə köçürürlər və ingilis dili bilməyən bir ailədə yerləşdirirlər, bir şəhərcikdə yerləşdirirlər, hansın ki, heç bir dini olmaya bilər və ya budist ola bilərlər. Siz Çin dilli olaraq böyüyə bilərsiniz, ingilis dilini heç bilməyə bilərsiniz. Gördüyünüz kimi, ətrafımızda baş verən hadisələr bizim uşaqlığımızda bizə təsir edir və əvvəl biz genetik proqramlaşdırılıqsa, sonradan ətraf mühit bizə təsir edir. Böyüyəndə isə bizdə psixoloji bir baryer yaranır və biz şüur hissəsini inkişaf etdiririk. Və bizim şüurumuz hissiyyat faktorlarına bağlıdır. Görmə, işitmə, qoxu, hissiyyat, dad. Və eyni zamanda burada yüksək faktorlar da var. İntuisiya, iradə gücü, bacarıqlarımız, düşüncələrimiz, hissiyatlarımız, emosiyalarımız və bütün bu alətlər şüur hissəsində toplanır. Şüura axan bir güc var ki, bizim fikirləşmək istədiyimizi düşüncəsini bizə bağışlayır. Amma biz nə fikirləşəcəyik? Bizim bütün düşüncələrimiz bizim paradigma ilə harmoniyada olacaq. Yəni, paradigmamızda olan düşüncələrə əsasən fikirlər yaranacaq. Çünki paradigma bədənimizdə olan hərəkətləri idarə edir. Hərəkət isə kainatın bir qanunudur. Hərəkət qanunu onu deyir ki, ətrafımızda olan hər bir şey daima hərəkət edir. Heç də sükutda qalmır. Bizim yaşadığımız fiziki alətimiz isə, yəni bizim bədənimiz daima çox yüksək hərəkətdədir. Bunun üçün siz mikroskop altında molekullara baxmağınız kifayətdir. Əgər biz tam qaranlıq otaqda, infraqırmızı şüalı olan təvənin qabağında otursaq, bizim bədənimiz işıq saçacaq və müxtəlif dalğalarla saçacaq. 1934-cü ildə bir rus fotoqrafı yəni fotoların yeni bir formasını icad edir, hansı ki bu fotolarda çəkilən şəkillərdə insan bədənindən çıxan enerji dalğaları görünür. Bayaq da qeyd etdiyimiz kimi, enerji insanın bədəninə daxil olur və insanın bədənindən keçir. Sizin neqativ və ya pozitiv düşüncələriniz ola bilər, amma bütün bu düşüncələr hər zaman paradigmamızla birlikdə harmoniyada olurlar. Əgər paradigmamız X enerjisi ilə qurulubsa, bizim düşüncələrimiz də X vari olacaq. Əgər siz azlıq təşkil edən və ya məhdud bir paradigma ilə böyümüsünüzsə, siz bunun belə də olmasını normal qəbul edəcəksiniz. Yəni, tutaq ki, siz kasıb bir ailədə böyümüsünüzsə, varlı olmağın heç bir yolu yoxdur deyə düşünəcəksiniz. Əgər intellektual olaraq buna qadir isə, paradigma buna yox deyəcəksə, bu belə də olacaq deyə düşünəcəksiniz. Çünki beyniniz və bədəniniz buna vərdiş edib. Əgər şüurunuzda Y ideyaları yaransa, sizin hərəkətlərinizdə bir narahatçılıq hissi olunacaq. Bu Y ideyası fərqli ola bilər. İşinizdən çıxmaq, evinizi satmaq, həmin pulla yeni bir biznes qurmaq və öz biznesinizin sahibi olmaq. Bu bir çox insana qorxu kimi gəlir. Niyə? Çünki paradigma ilə harmoniyaya getmir. Yəni, paradigmaya uyğun deyil. Sizin paradigma nəticələrinizi idarə edir. Burada müxtəlif cür insanlar ola bilər. Əvvəldə qeyd etdiyim kimi, insanlar ola bilər ki, yüksək intellektual beynə malikdirlər, lakin bunu bacarığa ötürə bilmirlər və ya heç bir məktəb bitirməyən insan milyonluq bir biznes qura bilər. Yəni, insanlar fərqlidir və biz paradigmamız üzərində çalışmalıyıq. Paradigmamızı necə dəyişmək haqqında isə növbəti videolarda məlumat verəcəyik. Hələlik.